Azərbaycan televiziyasında belə bir layihə var, iş nömrə və orada müəyyən rəqəmlər olur. Bu dəfəki iş nömrə 715 olacaq, olub daha doğrusu və Bəkir Çobanzadəyə, Türk dünyasının böyük mütəfəkkirinə, görkəmli dilçi, alim, professora həsr olunan sənədli filmdir. Azərbaycan televiziyasında yaradıcı heyət tərəfindən ərsəyə gəlib. İş nömrə 715 Bəkir Çobanzadə adlı bu sənədli film Azərbaycan televiziyasının yeni layihələrindən biridir və silsilənin davamı olaraq lentə alınıb. Macar, ərəb, irani, fransız, alman, ingilis, rus, gürcü, çex, polyak, fars dilləri ilə yanaşı türk ləhcələrini də mükəmməl bilən böyük alimin 130 illik yubileyi çerçevesinde hazırlanan bu senedli filmde Bekir Çobanzade'nin hayatı, elmi faaliyeti, bədii yaradıcılığı ve 1937-ci il represiya burulğanında yaşadığı ağrı acılar aktörlerin ifasında obrazı şekilde canlandırılıb. Bəli. Bu filmi ərsəyə gətirən yaradıcı heyət studiyamızdadır. Düşünürəm ki, bu mövzuların bu cür işıqlandırılması, görkəmli dilçi alimlərin olsun, tarixçilərin olsun, keçdiyi həyat yolunun obrazlı şəkildə, yəni sənədli film şəklində təqdim olunması böyük izləyici, tamaşaçı üçün çox vacibdir. Nə gözəl ki, bu missiyanı da Azərbaycan televiziyası öz üzərinə götürüb. Bəli. Elə biz də növbəti qonaqlarımızla bu mövzunu sizin üçün daha da aydınlatmağa çalışacağız. Qonaqlarımız, həmkarım söylediği kimi bu filmin yaradıcı heyətinin bir qrupudur. Belə ki, Azərbaycan Televiziyası İctimai Siyasi Proqramlar Studiyasının Tarix Şöbəsinin rəisi, tarix üzrə fəlsəfə doktoru və filmin senari müəllifi Mahir Qəribov, eyni zamanda filmin rejissoru Əli Mikayloğludur bizim qonaqlarımız. Dostlar, xoş gəlmişsiniz. Təbrik edirik sizi bu filmin ortaya ərsəyə gəlməyi münasibətilə. Əvvəla söhbətimizə başlamazdan əvvəl icazə verin sizə təşəkkürümü bildirək. Biz təşəkkür edirik. Təşəkkür edirik ki, bax, belə bir gözəl mütəfəkkirimizi, hansı ki, bir çox dəyərləri özündə birləşdirən bu dəyərli mütəfəkkirimizi siz xatırlatmışsınız öz işinizdə, öz əsərinizdə. Minnətdarıq sizə. Çox sağ olun. Təşəkkür edirik. Mahir bəy, Bəkir Çobanzadənin xidmətlərinə nəzər salsaq, yəni 44 günlük, 44 illik ömrünə çox böyük uğurlar sığışdırıb. Bütün o çətinliklərə baxmayaraq, xüsusilə türk dilinin tanıdılmasına, türk xalqlarında türk əlifbasının keçirilməsinə məhz onun böyük xidmətləri var. Bu film necə ərsəyə gəldi? Hansı məqamlara siz toxundunuz? Tamaşaçıya, izləyiciyə çatdırmağa çalışdınız, bu filmdə qeyd etdiniz. Bax, bunlara istəyərdim ilk olaraq toxunaq. Çox sağ olun Səminə xanım, təşəkkür edirəm. Sizə, Rəşad bəy, sizə də təşəkkür edirəm. Sağ olun. Hazırladığımız filmə diqqət göstərmişsiniz. Ümumiyyətlə bütün redaksiyanıza öz minnətdarımızı bildiririk ki, yəni bu filmin işıqlandırılması üçün, tanıdılması üçün siz də səy göstərirsiniz. Tarix bizim dünənimiz, bugünümüz və sabahımızdır. Və o insanların həyatına biz diqqət yetirəndə onlar millət üçün yaşadıqlarının şahidi oluruq. Çünki tarix həm də həqiqətin nurudur. O insanların amalı, məqsədi vətənə, xalqa, millətə xidmət olub. Və məlumdur ki, bu il, yəni 2023-cü il, Bəkir Çobanzadənin 130 illik yubileyidir. Və bizim yeni layihələrdən olan, Azərbaycan televiziyasının yeni layihələrinə olan iç nömrə silsiləsindən artıq ikinci film ərsəyə gəldi. İlk filmimiz Əhməd Cavada həsr olunmuşdu. İkinci filmimiz isə Bəkir Çobanzadəyə həsr olundu. İdeya müəllifi bizim hörmətli sədrimiz Rövşən Məmmədovdur. Senar müəllifi mənəm. Filmin rejissoru isə Əli Mikayloğludur. Yəni, Bəkir Çobanzadə məlumdur ki, Şərqin ümumiyyətlə böyük mütəfəkkiri, eyni zamanda Sovet Şərqinin ilk professoru olub. 1925-ci ilə qədər o yəni, Kırımda, Avropanın müxtəlif ölkələrində təhsil alıb, oxuyub. Amma 1925-ci ildə isə Azərbaycana gəlib. Təsəvvür edin ki, hamımıza məlum olan 1926-cı il Türkoloji Qurultayın əsas təşkilatçılarından biri olub. Və həmin Türkoloji Qurultayda
24 büyük alim iştirak edirdi. Onların sırasında misal üçün Əli Hüseynzadənin adını seçə bilirik, Fuad Köprülünün adını seçə bilirik və digər alimlər. Ümumilikdə 131 nəfər orada iştirak etmişdi. Çox təəssüf ki 1937-ci ildə həmin o qurultaya gəlmiş olan alimlərin əksəriyyəti repressiyaya məruz qaldılar. Bax, biz təsəvvür edin ki elə bir insanın həyatını canlandırmağa çalışdıq ki o insan yani həm islahatçı bir insan olub. Necə ki Latın əlifbasına keçməklə bağlı təklifləri irəli sürüb, Türkoloji qurultayda da bu məsələ ilə bağlı çıxış eləyib və dilçilik sahəsi üzrə çox böyük xidmətlər göstərib. Demək Codex Communicus nəzəriyyəsinin Türk dilinin ahəng qanunu və tələffüz qaydaları, yəni elmi şəkildə işləyib, hazırlayıb və bu sahə üzrə elmlər doktoru dərəcəsi alıb. Bax, 1937-ci ildə təəssüf ki, repressiyaya məruz qalıb. Cumhuriyyət dövr ictimai siyasi xadimləri əgər ermənilər tərəfindən terror edilərək öldürülürdüsə, amma bizim yəni Sovetdə yaşayan o dövrki ictimai siyasi xadimlərimiz isə, yəni Komünist Bolşeviklər tərəfindən, ermənilər tərəfindən siyasi yollarla qətli yetirilirdi. Biz həm də o insanları elə şəhid alimlərimiz də deyə bilərik. Mari müəllim, bax, zəngin bir həyat yolu keçmiş bir mütəfəkkir haqqında film çəkirsiniz indi, xronologiyasını bilmirəm. Amma bu dəqiqələrə, hətta bir saata necə sığdırmaq olar? Yəni, burada, bu filmdə hansı məqamlara yeri gəlmişkən sualınızı ikinizə ünvanlamaq istəyirəm. Hansı məqamları ön plana çəkmişsiniz? Çünki baxırsan, bir neçə dillərdə danışa bilib, bir neçə dillərdən hali olub və türk dilinin çiçəklənməsində də əvəzsiz müstəsna xidmətləri var. Filmdə hansı məqamları ön plana çəkməyə çalışmışsınız? O öz dilindən də ifadələr verilib ki, onun öz həyatında məsələn müxtəlif dilləri bilməsi, çex dilini, polyak dilini, alman dilini, ibrani dilini, hətta o müstəntiqdə danışıq sırasında və o obrazlı şəkildə canlandırılıb. Yaxşı olar ki, elə obrazlı şəkildə canlandırılmasından bizim rejissorumuz danışsın. Və istəyərdim bir balaca da çəkiliş məkanları haqqında məlumat verəsiniz. Məsələn, o dövrü canlandırmaq üçün çəkilişlər harada baş tutdu? Rəşad qeyd elədi ki, nəvqədədir, 35 dəqiqəyə çalışacaq sığdıraq onu. İşiniz çox çətindir. Çox çətindir, hə. Yəni, bizə kömək olur o teatrallaşdırmaq, o səhnələşdirmək. Bizə o məqamlarda nisbətən kömək olur ki, biz o ən dəyərli, onun həyatında olan məqamları işıqlandırmağa. Biz çəkmişik, biz onları əsasən repressiya muzeyində. Yəni, işin, mən sizə qeyd edim ki, işin yarısı məkanla bəlkə də bağlıdır. Yarısı da ki, bəlkə Mahir müəllim özünün tarixçi olmağı, həm senarist, həm tarixçi olmağı bizə böyük o plüsdür. Bir də üstünlüyümüzdür, bir də məkanın özü repressiya muzeyində və bizə qalır ora bəzi əlavələr eləmək, məsələn, o şəxsiyyətini Bəkir Çobanzadə ilə bağlı, məsələn, orada bəzi əlavələr etmək və bir də aktyor işi. Aktyor işi də ki, yəni seçim elə-belə aktyorlar da öyrdü, hamısı teatrlardan tanınmış, yəni öz sahəsində. Ən azı bir 10 il, 15 il. Yəni, öz çəkilişləriniz də var, arxiv kadrlardan da istifadə edəmişsiniz. Arxiv kadrlardan, Kırımda da onun haqqında çəkilmiş kadrlar var, Kırımda da hazırlanıb olar. Özü Kırımdan da əsləndə, bilirsiniz onu. Yəni, biz o kadrlardan istifadə edəmişik, amma daha çox çalışmışıq ki, ən əsas məqamları özümüz çəkək, aktyorların ifasında. Siyasi repressiya qurbanları muzeyində çəkilib. Həmin o dindirilmə səhnələri. Çox maraqlıdır. Yəni, rejissorun birə-bir o apavanı verməsi. Söylədiyiniz kimi, aktyorlar, əgər profesional aktyorlar, yəni bu işi söyləmirəm, ümumiyyətlə, bir işə bir profesional qol qoyursa, yanaşma varsa, təbii ki, nəticə çox gözəl olacaq. Uğurlar arzuluruz sizə. Mahir müəllim, mənə bir məqamda maraqlı. Film artıq yayınlanıb Azərbaycan televiziyasının filmdə. İlkin sizə insanların təəssüratı necə oldu? Bax, daha çox hansı rəyləri aldınız? Təşəkkür edirəm, çox sağ olun bu sualınıza görə. İnanın ki, mən Bakı Dövlət Universitetində müəllimlərin dediyi sözləri... Bax, buna işmək istəyirəm. Belə bir söz var, deyir, amal yüksək olanda insan özü də ucalır. Bizim məqsədimiz bu insanları layiq olduğu şəkildə tanıtmaq. Yəni, onların ideyasını, düşüncəsini təbliğ etmək və bu təbii ki, harada ola bilir universitetdə, televiziya vasitəsi ilə auditoriya, bax, oradakı müəllimlərin fikirləri, o qədər bizə ruh verdi, gördüyümüz işi. Stim oldu növbəti yeni işlər üçün.
Diğer biz o silsilenin Hanefi Zeylanlı hakkında da yani hazırlığı planımızda var. Elə o çekilmiş səhnə zamanı orada xüsusi qeyd olunur ki, bu insan hakkında o verilen məlumatlardan biri bu olub ki, Hanefi Zeynallı o bildirir ki, siz bu insanı günahlandırırsınız. Ama bir Elmlər Akademiyasının iclası var idi. Ora bir məşhur botanik çağırmışdı, Grosgeim. O fransız dilinden tercüme etmeliydi. Ama bacarmadı. Hanefi Zeynallı özü qeyd edilir ki, bax, Bəkir Çobanzadə o yığıncaqda fransız dilinden tercümesi kimi iştirak elədi. Orada bütün o danışılanların hamısını tercüme elədi və o insanları o toplantını idarə etdi. Özümüzünkinə qiymət vermirsiniz. Bax, bu da Hanefi Zeynallı'nın sözüdür ki, yəni çox təəssüf ki, onun özünü də repressiya vurulğanında yəni məhv elədilər. Bizim onlar çox dəyərli alimlərimiz, ziyalılarımızdır. Ümumilikdə tariximizi bilmək, keçmişimizə sadiq qalmaq gələcəyə sabaha aparan ən vacib məqamlardan biridir. Həm də bu cür filmləri, filmlərdə Azərbaycanın, ümumiyyətlə dünyanın belə görkəmli şəxsiyyətlərini işıqlandırmaq, düşünürəm, Azərbaycan televiziyasının gözəl bir missiyasıdır, gözəl bir ənənədir və ümumiyyətlə sizin studiyanı, yəni sizin redaksiyanın tarix şöbəsini mütləq biz burada qeyd etməliyik. Həm də burada bir məqam var, yəni Azərbaycanın keçdiyi bu keçmə-keçli yol, əlaxsus birinci cəhan müharibəsindən sonra, belə deyək, inqilabdan sonra 37-20 ilə qədər gələn dövr, hər zaman bu 56-cı ildən bu yana, bəraət alandan sonra bu repressiya qurbanları axtarılıb, araşdırılıb, amma yenə də sovet dönəmində müəyyən qaranlıq məqamlar qalıb, amma bizim müstəqilliyimizdən sonra, bu müstəqillik əldə edəndən sonra müəyyən sirlər açıldı, müəyyən məqamlar açıldı, amma buna baxmayaraq, müəllim, yenə də mən düşünürəm ki, filmdə belə bax, gözəl əsərlərdə, belə deyək də, bu da sizin işinizdə, əsərinizdir, deyiləsi çox məqamlar var, söyləməsi çox sözlər var, tanıdası çox insanlar var. Tamamilə doğrudur. Bəli. Və bax, indi elə Bəkir Çobanzadə haqqında biz araşdırma aparanda məlum olur ki, ilk dəfə bu insanın həyatı haqqında məlumat verən Bəkir Ziya Bünyadov olur, böyük alimimiz. Biz bu barədə yenə söhbət edəcəyik. Qısa bir aradan sonra söhbətimizə qaldığımız yerdən davam edərik. Tamam. Bəli, tamaşaçılar, efirimiz davam edir. Kiçik bir xatırlatma, Azərbaycan televiziyasının gözəl layihələrindən biri olan İş nömrə 715 filmini artıq bugünlərdə seyr eləmişsiniz, izləmişsiniz. Filmin yaradıcı heyətinin bir qismi, belə deyək, həm ssenari müəllifi, həm də quruluşçu rejissoru burada iştirak eləyir. Malik müəllim, davam eləyək. Biz orada qalmışdıq bu söhbətlərdə, bu məqamlarda Ziya Bünyadovun fikirləri. Bəli, biz araşdırma aparan zaman, Bəkir Çobanzadə haqqında ilk dəfə tədqiqat işini məhz Ziya Bünyadov tərəfindən aparıldığını gördük və Qırmızı terror əsəri məlumdur. Aha, ki, repressiya məruz qalan ziyalılarımız, orada hamısının haqqında məlumatlar var və Ziya Bünyadov böyük alim idi, yəni həqiqətən elə o vətəndaşlıq mövqeyi qeyrətinə görə o insana hətta Sovet İttifaqı qəhrəman adı da verilmişdi, yəni xalqımızın həm də bir mənada baş ucalığı idi. Biz bu silsilədən, yəni bu sənədli filmləri davam etdiririk. Yəni burada həm Hənəfi Zeynallını, indi növbəti Məhəmməd Həsən Hacınski ilə bağlı olacaq. Hətta o insan təsəvvür edin, Azərbaycan Xalq Cümhuriyyətinin Xarici İşlər Naziri vəzifəsində tutulub. Yəni Azərbaycanın yəni Antantada tanınmasında xidmətlər göstərib. Təəssüf ki, sonra onu da repressiya məruz qoyublar və hətta 1930-cu ildə o özünü o işgəncələrdən qurtarmaq üçün asıb yəni. Bax, biz bunların hamısına bədii obrazlı şəkildə yanaşacaq, yəni həqiqəti olduğu kimi xalqa çatdırmağa çalışacaq. Burada bizim komandamız işləyir, yəni rejissorumuz Əli Mikayılov, eyni zamanda bizim rəssamımız Pərviz Ələkbərov da, yəni orada rəsimlər çəkir, onun orada həm orada təzirxanada saxlanılması, rəsimlər var və eyni zamanda orada aktyorların ifasında canlandırmalar var. İstəyədim, elə bir balaca aktyorlardan danışaq. Bəli, bəli.
Əli bəy, kimlərdə, kimləri çəkmişsiniz? Bəkir Çobanzadə obrazını kim ifa eləyir? Bəkir Çobanzadə obrazını bizdə, deməli, Mətləb Abdullayevdir, Azdramın aktyorudur. Müstəntiq rolu var orada, Səməd müəllim Hətəmov tanıyırsınız, o müstəntiq rolundadır. Sadəcə orada bir də bizim o gənc bir aktyorumuz var, Əlləz. O əskər rolundadır, elə bir ki. Sadəcə orada qalır bizə biraz qrim eləmək ki, yəni müstəntiq çalışdıq ki, biraz bizdə Həsəməd Hətəmov. Dəri geyimdə olacaq. O vaxt belə bir deyim vardı, dəri gödəkçədə gəlirdilərsə, deməli o yolun çıxışı yoxdur. O illərdə insanlar belə bir deyim işlədirdilər. Siz də onu vermişsiniz o zaman. Bəli, bəli. Gəri gödəkçədədir və biraz da qrimdən istifadə eləmişik ki, yəni biraz üzündə zəhm olsun, sadə, adi adam kimi olmasın da, yəni Səməd Hətəmov da qrim eləmişik, yəni bütün aktyorlar qrim eləmişik. Əli, biraz əvvəl söylədiniz o məkan gözəl olanda və ssenari müəllifi qeyd elədiniz. Bir rejissor kimi, daha doğrusu yaradcı bir insan kimi, daha dəqiq desəm, razı qalmışsınız mı bu işlərdən? Biraz yaradcı insanları razı salmaq biraz çətin, müşkül məsələyə çevrilir. Amma sizə gəlincə, bu işə gəlincə isə? Mənə qalsaydı, mən onu tam bədii istərdim. Çəkmək, bədii bir film kimi çəkmək. İnşallah, inşallah bəlkə indi haçan, nə vaxtsa qismət olar onu eləyərik. Amma ki, demək olar ki, filmin bir 40%-ını canlandırmaq alınıb bizdə. 35, xronometrajı 35 dəqiqə olan bir film üçün düşünürəm ki, kifayət qədər mükəmməl səhnələr var. Hansı ki, siz onu canlandırmağa çalışmışsınız. Elə bir ki, bizim səhnələr orada çəkilib, yəni efirə gedib çəkilməyin, efirə gedən bir 12-15 dəqiqə arası səhnələrdir. Yəni də sizin sualınıza cavab, yəni senarinin tarixçi yazılmağı və məkanın olmağı işin bir 80%-dir. Ümumiyyətlə, peşəkarlar bir araya gəlində nəticə həmişə yaxşı olur. Mahir bəy, bir qısaca olaraq istəyərdim layihənin adı ilə bağlı iş, nömrə və ardı davamı gələcək, yəni bu silsilənin. Bu iş nömrə onların yaxa nömrəsi ilə bağlı idi. Yəni, Əhməd Cavadda da yaxa nömrəsini biz göstərmişdik. Bəkir Çobanzadədə də 715 yaxa nömrəsi. Bu səbəblə biz o iş nömrə dəyişir adları. Çox gözəl səlifə seçmişsiniz. Bu adı artıq özü çağırır. Bunun əslində bu fikri elə bizim hörmətli sədrimiz Rövşən Məmmədov tərəfindən irəli sürüldü. Elə bilirəm ki, elə bu iş uğur davam edəcək inşallah və filmin daha da maraqlı olması üçün biz həm də ora tədqiqatçıları da cəlb etdik. Ramiz Əsgər Bakı Dövlət Universitetinin professoru orada müsahibə verir və Kür Çobanzadə haqqında Dövlət Sərhəd Xidmətinin Siyasi Repressiya Qurbanları Müzeyinin rəhbəri Mirəskər Mirabbas Məmmədov danışır orada, yəni Bəkir Çobanzadə haqqında faktlarla göstərir və çəkiliş o yerdə aparılıb ki, insanlar elə orada işkəncələrə məruz qalıblar və orada elə güllələniblər, təsəvvür edin. Yəni oranın öz aurası var. Biz ora daxil olanda onu yaşayırıq, hiss edə bilirik. Danışdıqca filmi maraq etməyə başladım. Əziz tamaşaçılar, siz də izləyin. Təbii ki, Azərbaycan televiziyasının sosial şəbəkələrində bu da yerləşdirilib. Baxa bilərsiniz filmə. Biz təşəkkür edirik sizə. Bütün heyətimiz adından uğurlar arz oluruq. Və bir daha xatırladaq ki, sizi studiyamızda gözləyirik. Bəli, iş nömrə 715 filminin yaradıcı heyəti Azərbaycan televiziyasının İctimai-Siyasi Proqramlar Studiyasının Tarix Şöbəsinin rəisi, tarix üzrə fəlsəfə doktora və filmin ssenari müəllifi Mahir Qəribov və rejissoru Əli Mikayılov bizimlə bərabər idi. Təşəkkür edirik, uğurlar arzuluruq. Çox sağ olun. Yeni davamı arda gəlsin deyirik bu layihənizin.